Allahın salamı olsun sizlərə, əziz və hörmətli bacı və qardaşlarımız. <coughs> Proqramlarımız Allahın izniylə və lütfüylə bu sürəti ilə davam edir. Və əgər diqqət eləmisinizsə, bizlər həm dövrümüzün hadisələrinə uyğun olaraq, xüsusən məntəqəmizdə, regionumuzda baş verən, Azərbaycanımızda baş verən hadisələrə uyğun olaraq, həm də Əsl düşmənlərimizi tanıtdırmaq baxımından bizlər hey təkid edirik sionist rejiminə və ona bağlı olan qüvvələr var. Onun atalığı İngilis və Amerika. Bunlara çox işarə vururuq. Və bir tərəfdən də insanlarımızın zehniyyətində formalaşdırılan puç və batil təsəvvür və qəlblərdə formalaşdırılan puç və batil kin, fars, erməni məsələləri bu barədə, yəni düşmən və dostu tanıtdırmaq baxımından bizlər məcburuq ki, bu bəhsləri xidmətinizə çatdıraq. Əlbəttə 10 çəkə ayan est, çəhajət bir bəyan est. Misal var fars dilində. Yəni o şəkil şey açıq aydındır, bəyana çox da ehtiyacı yoxdur. Amma bəzi vaxtlarda indi kimlərin isə, bir də görərsən bir nəfərin gözündə bir problem olar, onun gözünü müalicə etmək lazımdır. Qulağında problem olub, müalicə eləmək lazımdır. Bunu təhqir mənasında demirəm. Bizim vəzifəmiz, əziz dostlar, haqqı olduğu kimi çatdırmaqdır. Bizim bir e, bugünkü bəhsimiz yenə də nəyə xidmət eləyir? Baxın, e, Azərbaycan da İsrailin sionist rejiminin satılmış hakimiyyət tərəfindən hazır olması. Hüzurum. Niyə görə İsrail rejimi Azərbaycanda hazırdı? bunu biraz mantiqə baxaq və bunun mərhələlərinə diqqət eləyək. Ki, bu necə huzur tapıb Azərbaycanlı bu İsrail rejimi? Baxın əziz dostlar, mən sizə bir söz deyim, bir taktikə deyim, taktik. Dəfələrlə çıxışlarımızda bunu qeyd edirik. Xoşum budur. Düşmənlərin və şeytanların taktikası dediyimiz kəlmələri yazın bir çanara yığın cəmliyün. Ümumi xətti taktikaları tanısaq O taktikalara uyğun biləcəksiniz ki kim nə iş görür. İndiyə qədər dəfələrlə müxtəlif cür şeytanların taktikalarından danışmışıq. Şeytanın ən böyük taktikası nədir? Sənin zəif nöqtün. Məsələn, Raqib də də Raqib. Qardaş iki nəfər döyüşdü çıxıb ringə. Əsas asıl əs peşəkar döyüşçü, əsl belə professional döyüşçü hansıdır? 1 rəqibin zəif nöqtələrini gəşəyirsən. 2. öz zəif nöqtələrini yaxşı tanısın və onları ortadan aparsın, qapatsın. 3. rəqibin zəif nöqtələrindən istifadə eləməyi bacarsın. Zamanında və yerində. İndi İsrail rejimi bir şeytan rejimidir. Bu çünki aydındır. Və düşmənlərin xüsusiyyətləri barəsində danışmışıq. Yadigar varısa Azərbaycanın dostu və düşmənini necə seçməlidir ibarəsində demişdi. İran bir tərəfdə diyanu zəmatın gözündə İran göstərilir. Bir tərəfdə də İsrail, Türkiyə, Amerika, İngilis bizim qardaşlarımızdır. Baxaq, mənim işim yoxdur. Baxaq görüm. Bu barədə danışmışdıq ki, bunlar necə dostluq və düşmənçilik eləyirlər? Bu necə dostluq və düşmənçilik eləyir? Orda o söhbətlərimizdə qeyd etmişik. Azərbaycan dostunu tanıyırmı? Demək, əziz dostlar, bu İsrail sionist rejimi uşaq qatili. İnsanlıq vəsiləndir ki məni öz murdar mənfəətləri üçün şeytana belə sitayə edən formasiyonu, formasioner rejim, formasioner vəhsilər varasında ayrı mətləbləri qeyd edəcək. Ayrı proqramlarımız var bunların formasioner məsələləri var içində. Onlar şeytana ibadət edənlərdir və şeytanın övladları də əslində və o Pont türkizmin bu bozqurt e, nişanası da bunlardandır. Yəni e, əgər yadıınıza var idisə Pont türkizmin Yahudi banisi Rəşid Əfəndi barəsində Herman Wemberger Rəşid Əfəndi adı ilə necə Osmanlı nüfuzu eləyir və demiş ki, harda tədziyatələ parçalanma və vəhşi hökumətlər qurulub, onların qurulmasında İngilis və Yahudilərin əli var. Bu barədə dairə çıxışımız var ki, qondarma respublikalar necə qurulub İsrail öz qondarma respublikadı. Amerika öz qondarma respublikadı qurulub. Bugünkü Türkiyə Anadolu'da olmamalıdı. Əgər ərazi baxımındansədir. Azərbaycan Respublikası adı qondarma respublikadır. Ağazərlər qondarma deyil. Türk milləti qondarma deyil. Amma bu qurulan respublikalar qondarmadır. Bu barədə də danışacağıq inşallah. Deməli əziz dostlar, bunların bir taktikalarından biri də nədir? Baxın. <coughs> Ə mən batiləm. Mən haxtıyam. Mən oğruyam. Yaxşı? Mən istəyirəm bir cəmiyyəti idarə eləyim. Mən də bütün dünyada məşhuram. O cəmiyyəti və bir toplumu idarə etmək istəyirəm. Şeytanam da nə elə, nələməliyəm sizcə? Özümüz gəlin oturalı məntiqlə düşünəydik. O cəmiyyətə nüfuz eləmək istəyirəm. O cəmiyyəti əlimdə işlədirmək istəyirəm. Bir dənə düşmənim var, böyük düşmən ona qarşı. Nə etməliyəm? Məsələn, cəlin təsəvvür eləyəy bir neçə evdir, qonşulardır. Bu qonşulardan biri həqiqətərəf çağırandır, biri də batildir, şeytandır. İstəyir ki, bütün bu qonşuların içərisində də bu məlumdur. Bunun şeytanlıqları, bu artıq nə qədər zülmlər eliyib. Yəni ipə-sopa yatmayan olduğu bilinir. Neçə qonşu var. Bu qonşulardan da biri buna inan həmişə mübarizədədir, həqiqət tərəfsədədir. Bu istir ona nüfuz eləsin və bütün bu qonşuları da əlində idarə eləsin. Amma nəyin əməldir? Sizdə nəyin əməldir? Bax, şeytanın xəttidir budur ha, şeytan xətti budur. O dedi mə döyüşçüdür, rəqibdir. Mən gəlmişəm rəngdə rəqibim var. Mən rəqibimə deyə bilmərəm ki, mən sənə qələbə çalmaq istəyirəm, səni sağdan vuracağam. Soldan vuracağam. Sənin zəif nöqtəni bilirəm. Nə bilə mənim zəif nöqtələrim budur. Demərəm ki, aldatmalı yanda. Azərbaycan da yavaş-yavaş aldatma, yəni aldatma, rəqib-rəqibi aldadır. İndi bu məsələn qonşu misalını vurduq. Bu qonşu hiləcərdi, türküdü. Necə girməlidir? Öz nəyib zəif nöqtələrini qapatmalıdır və onları o zəif nöqtədən istifadə eliyərək aldatmalıdır. Haqqı batil ilə qarıştırmalıdır. Dəfələrlə qeyd etmişdir Quranda Allah bəni İsrailə buyurur ki: "La talbisul haqqə bil batil". Baxın az dostlar, şeytan fici, yaxşı Allah da Quranda buyurur da: "Zuyyinə lin-nasi əməl". Allah bürcü əməlləri zinətləndirir şeytan. Pisli zinətləndir üçün insan fitrətən yaxşıyə meyllidir. Bu da pisdir. Nə etməlidir? Bir iş görməlidir. Onların gözündə sehr və cadu göstərməlidir. Pisli yaxşı gözlə ilə göstərməlidir ki, bütün yaxşıyamüştəridir hər kəs. Bazarda məsələn hiyləgər alverçilər nə edirlər? Haram işlər edirlər. Pis məluğu da tərifləyirlər, yaxşı göstərirlər. Və vaxta yaxşı meyvələri üzə yığırlar, pislər qalı aşağıda, onu da ötürürlər onun hesabına. Vaqfına bunlar hamısı koddur, aziz dostlar. Bunları qeyd eləyin. Azərbaycan da İsrailin yerləşmə forması belə oldu. Qeyd yenə də deyirəm, qondarma respublikalar məsələsində daha geniş toxunacağı məsələdir, amma bunu bilin. Bolşevik hökuməti dağıldı 1918-ci ildə. Qardaşımız Osmanlı gəldi güya Azərbaycan Cumhuriyyət və Respublikasını quraşdırdılar. Sonradan həmin Osmanlı yenə də bizim arxamızı boş bıratdı, qaçdı. 1920-ci ildə aprel ayının səhvləmisə 30-nda 23 ay çəkdi bizim buya müstəqil Azərbaycan Respublikası ki, İran zonasıdır və xanlıqlar olub və İran İslam Cumhuriyyətinin Cənub Qafqazda bir İranın ümumiyyətlə İran hökumətinin bir goluydu Azərbaycan Respublikası adı ilə sırıdılar dünyaya. Niyə? Onda həmin respublikalar bəsində qeyd eləyəcəyik. Orda belə yahudilərin əli var idi. Parçalama yerlərində hamısında yahudilərin əli var partiyalama siyasəti dedikdə de, İngiləs və Yahud. Bolşevik hökumətində belə Yahudların əli var idi. Deyəcəyik Yahudların 8-ci maddəsi bir ustalarımızdan verib bunu bəhs eləyib. 8-ci maddə belə deyək də ya 8-ci maddə adında. Bolşevik hökumətinin tərkibində belə hökumətin 90% Yahudlardır idi. Parsiyalama oyunlarında hamısında bular olub. Baxın, bunlar bir o vaxt 1991-ci ildə ki bizlər müstəqillik zahiri yalandan müstəqil elədilər bizi. Orda belə yenə yahuduların əli var idi. Yenə türk və yahudi gəldi. Türkiyənin o vaxtki hökuməti yenə türkçə bizi qaşdı, tənha qoydu. Torpaqlar yenə də əh, satıldı. İran İslam Cumhuriyyətinin köməyini çıxartdılar Amerikanın və İsrailin dəstəyi ilə Azərbaycan o vaxtki Heydər Əliyev hökuməti. 91-ci ildən Biyana, məhz 93-dən Heydər Əliyevin hakimiyyəti quruldu. Siyonistin ayağı açıldı Azərbaycanın. Amma məsələ budur, bu şeytanın taktikasından danışmaq istəyirəm. Necə açıldı? Baxın, e, yenə də deyirəm, şeytanın taktikaları yavaş-yavaş, allada-allada girməyidi. Gəlib deyə bilməz ki, mən bəli, mən istinəm, sizə imsə işğal edəyəm. Müasir modern e, istəcimalçılıqdan danışmışdı, amma müstəmlə keçiliq siyasətindən. Yavaş-yavaş. Necə? Məsələn bir uşağı yenə də ayrı bir misal verəm. Bir uşağı e, bir uşağın bir yeməyindən xoş gəlmir. Anası onu necə istəyir? O yeməyi yedizdirmək istəyir onu. Yavaş, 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 üç bir qaşığıyı bəsd. 2 qaşığıyı bəsd. Onda görək bütün yeməyi yedizdirib, məsələn. Azərbaycan azərlərimiz də, azərlərimiz. Bütün dünya kimi, xüsusən azərlər, Şii cəbhəsi, Əhlibeyt məktəbi, SSR-nin zamanında Əhlibeyt məktəbini qoruyan bir millət. Əhlibeytin 1 nömrəli düşməni, insanlığın düşməni olan İsrail Elirdi, İsrailə həm nifrət eldi, İsrailə gəbuli lamırdılar. Neyləməli idi İsrailə gəbul eləy? Baq dedim ha, düşmən şeytanın taktikası. Şeytan nə iləmal idi? Çünki öz sözünü, həmən o qonşular misalı vurdumu? Bu qonşu mənfur qonşu, digər qonşuları da öz hakimiyyətinə alıb, o həq cəfəsi olan qonşuya qarşı işlətmək üçün nə iləmal idi? Onları bir cür aldatmalı idi. Onları Onların qeyrətini əlindən almalıdır İmam Hüseynə aləysəlam cəranın. Dini hələ ki qoydum, ali insanı məqamımız qoydum canlara. Dünyevi qeyrətimizdə əlimizdən almalıdır o qoşuların qeyrətini alma, əlinə almalıdır. Çün özü batılda, onlar da özü həmrəngi eləməlidir. Ata atın yanına bağlamaq məsələsi. Azərbaycan da bu ayrı söhbətlərimizdə də bunu qeyd etmişik. Azərbaycanda 1991-ci ildə zahiri müstəqillik əldə olunandan sonra bu Qarabağ məsələləri 93-də tamamlandı. Yavaş-yavaş Türkiyə Avropadan Asiyaya üzr istəyirəm, üzr istəyirəm. Pozğunçuluğun ötürülmə çörpüsüdür. Keçən növbə statistika qeyd elədi. Ya bunu dünyanın öz statistikasıdır, yox Amerika da deyir, Avropada. Pozğunçuluq və fahişəliyə pul dövriəsi. Üzrə Türkiyə 3-cü yerdə gedir bu qədər dünya ölkələri arasında. Baxın, bunların krossları, bu media vasitələrinin vasitəsilə Dünyarı qeyrətlərimiz də əlimizdən alındı. İnsan 5 hiss üzvü var, 5 beş hiss üzvünün 5ini də məşğul elədilər qeyrəti əlimizdən almaq üçün. Ki biz yavaş-yavaş həm rəng olaq sekulyarizm, məsələn sekullarlaşdırma, yəni hər şeyi heyvane və dünyəvi şehvet və mənfəətdən ibarət bilməy, hədəflər yalnız bundan ibarət olmadı. Bu işlər, bu proseslər yavaş-yavaş getdi. -yavaş Buyurur, insan qəlbinin 2 qapısı var. Bu 5 hiss üzvündən əsas 2-si də insan qəlbinin qapısı. Hamısı da, amma əsas 2-sidir. Göz və qulaq, göz və qulaqlarımız məşğul oldu. Məşğul olduqca yavaş-yavaş baxın, yavaş-yavaş uşağı necə alladırsan. İsrail başlanıqda nüfuz eləməyə. Maraqlısı burasındadır ki, İsrail o vaxtda hətta Heydər Əliyevin zamanında nüfuz elədiciq gizlədilirdi. İsrailin bizdə heç nəyi bilinmirdi. Baxın, indiki prezident İlham Əliyev də cizdədə cizdədə gəlirdi. Əvvəllər həsan İsrail ilə əlaqə, hətta çıxışları var idi cənab İlham Əliyevin. Məzlum Fələstin xalqını müdafiə eləmək. İndihərdə də bu bəzi əzizlərimiz var. Bir də görsən e, internetdə ya kommentlərdə və yaxud da görsən ki, hardasa bir Instagramda göyrütdü qoyurlar. Fələstin Ermənniyə kömək eləyir, İran da Fələstinə kömək eləyir. Cənab prezidentə birinci ged etiraz elə cənab prezidentin çıxışını vurun YouTube-da. Yaser Ərəfatla, Yaser Ərəfat və ya Mahmud Abbasla görüşəndə Fələstin xalqının o axır zamanlardakı çıxışlarından biridir. Fələstini biz müdafiə eləyirik. Fələstin dostumuzdur. Əcib, yenə də deyirəm ha, gör nə qədər haqla batilin yeri qarışıb çıq, qardaş. İran dediyimiz kimi də bu kinə əsasən Formalaşdırılıb İran Fars Fars Erməninlərin dostu. İran Erməni ilə əlaqə quranda bu tiçanı var, tiçanlıdır, pisdir. Gözə batır. Yox Türkiyə Ermənin Ermənnili əlinin içində saxlayır, onlar, məllə olarlar. İlhan Əliyev Ermənilərə artıq qardaşlıq təklif eləyir, onlar. Həcən. İran Fələstini müdafiə edir, Lübnanı müdafiə edir, Hizbullahı xəbərlər çıxır. Həmin o Berend da Şifer təvurcusu Azərbaycanında olan İsrailçi. Görünür nə gündə qalıb xalqımız ki, Azərbaycan tarixini yahudi casusu təqdim eləyir akademiyalarımıza. İranullar da çünə eləyirdir ha. Xəbərlər nə təspis etbi xalqımız bir məntiqinə vurmur ki, qardaş əvvəl gəlin o oturağa baxaq. İran bizə bir şey, hələ bir hərbi müdaxilə və bla. Hələ bəziləri də gülünc bir söz çıxardı. Yəni nə Bilirsiniz, hansı aradan başlayıb? Mən deyim, sekulyarlaşdırma. O qədər gözlərimizi və qulaqlarımızı batillə məşğul elədilər. O qədər dini yox, hətta dünyəvi qeyrətimizi də əlimizdən aldılar. Artıq düşüncə qabiliyyəti itibarı, ha, xalqımızın bəzi kəsimlərində, bəlkə də əksəriyyətində. O turub bir 2 vərəc, 4 eləyə bilmir üçü. Qardaş, gör nəylərə inanırıq? Gör nəylərə inanırıq? Bax, Sədiyyənin evlənməsi məsələsində bizi endiriblər aşağı. Ona görə mən üçüncü proqramda çıxış elədim. Dedim ki, milli və dini kimliyimizi qaytarmasa bizdən bir şey olmayacaq. Düşmənləri belə məğlub eləmək olar. Milli və dini kimlikdən milli və dini iradə sadırılar və bunların kökünü kəsərik. Amma nə qədər ki beləyi heç mümkünsüz. O qədər imiş şey yaşağəl. Xəbərlər uxuğun bəzi vaxtlar görsən internetdə görürsən. Fikir bir İran bir zəhləsiz çaxfiyatla bizə Azərbaycan İranın bir hissəsi olub, Aran olub. Qardaş İran beynal xalq hüquqlarını bizim Ərdoğanın və İlham Əliyevin səviyyəsinə düşüb danışmaq istəsə özünü salmır. Onların səviyyəsində düşüb ərazi iddiaları eləməli olsa bilirsiz nə olmalı idi? Naxtəman Azərbaycan, yəni Əran zonası, Türkmənçay və Cülistan müqavimət gerin tarixə yaxşı baxın. Sizə gəlib Brendeşifer, İsrailin casusu gəlib deyir ki, tur nələrənə. Azərbaycan bir də nə yer idi, məntəqə idi. İranla Rusiyanı bölüdü Türkmen. Heç bilirsiz nə deyirsiz? Azərbaycan adında məntəqə olub bu bölünən yerdə. Azərbaycan İran narazı, Azərbaycan şərqi və qərbı var. Əhrandır bu Cənubi Qafqazda olan yer. Yəni demək istədiyim nədir əziz dostlar? İsrail belə nüfuz elədi. Bizis aldı öz səviyyəsinə, batıl öz rənginə çəkdi. Ayıq dediyim şeytan taktikası. Ondan sonra yavaş-yavaş Amma İlham Əliyev bildirmirdi. E, o dedim uşağa Allahdadır, Allahdadır. Yəni Gizdədə Gizdədə. Yox, əslində İsraillə bizim əlaqəmiz yox, falan. Bəs mən sonra fikir verin tədricən nələr üzə çıxdı? Tədricən 2011, sonra 2016-cı ildə yavaş-yavaş artıq millət sekularlaşır. Baxın, heyvanlaşdırma siyasəti gedib. Hər nə istəsən inandıra bilərsən. İşğalçı İsrail rejimi əvvəl qorxulu idi. İndi yavaş-yavaş Bəli, biz müəyyən məsləhətlərə görə İsrail Netaniyahu üçün 16-cı ildə Azərbaycan Bakıya səfər elədik. İlham Əliyev çıxdı, ondan danışdı. Da. Dedi 5 milyard dollarlığı ondan nə almışam? Silah almışam. İsraildən silah almışam. Qağ neçən İsraildən. Cemaət bunu qəbul elədi. Çünki cemaət artıq ruhiyyəsi hazır idi. Gizlədə gizlədə yavaş-yavaş açı-açı gəldilər, pişim-pişim elə-elə. İndi baxın əziz dostlar, son gizlətdikləri şey nədir? Bax, indi qırğın onun üstündə də davam edir. Mətbər mənbələrə əsasən, bu müasir dövrdə GPS əlaqələrinə əsasən özü doğuda olan İran İslam Cumhuriyyətində olan texnologiyaya çək Amerika və İsrail fəryad elir. Çox artıq bunlar gedib çatıblar göyün üzünə. Bunlar bizi bu barədə də söhbətimiz var. Bu barədə də söhbətimiz var, İsrailin qorxusu barəsində. Bunlar bizi məhv eləyəcəklər, ay dünya, fəryad elir. Bu boyda texnologiyanın sahibi İranın qulağının dibinə gəlməsən? brigadalarımız. İndi brigadaları gizlədirlər. Gizlətdikləri tək sə tə qalıb brigadalar. İsrailin Azərbaycanında olan brigadaları ən azı içirdi. Bunları gizlədirlər. Baxın ay aziz dostlar. Gizlədə gizlədə gəldilər, yavaş-yavaş açdılar. Ay silah alveriz adam hamsını gizlətmişdilər. Yavaş-yavaş açdılar. Sən İsrailə əlaqə, çünki onun acı idi. Cəmaatı əvvəl heyvandlaşdırma və sekulyarlaşdırma sisteminə uydurmaq lazımi idi. Çöldü yavaş-yavaş o cəmaatı. Nə istəyirsən de. İnanıb bilərsən. Dəyiyim kimi. Gör cəmiət nəyə inanır? Yenə də deyirəm, gör nəyə inanırıq bizim xalqımızın bəziləri. İran bizdən qorxur, ona görə Ermən İran bizdən qorxur. Bilirsiniz nə demək idi? İranın bir əli, qolu da demirəm, əli olan Hizbullah, Lübnanın Hizbullahı. Düz İsrailin qulağının dibindədir. İsrail gündə hədir. İsrail gündə fəryad eləyir. Gündə fəryad eləyir Hizbullahın əlindən və İsrailin öz boynunu aldıqdı. Gedin baxın İsrailin kanallarına, Yeruşalim posta. Özləri boynunu alır ki, Hizbullahın 130.000-150.000 arası raketi var, təkzə raketi, təkzə raketi. Qorxaq millət də özü yadlar orada. İranın bir barmağı, bir əli olan Hizbullahın bu qədər. Yəni nə edirəm? İstirəm mən hədə qorxa Allah eləməsin. Biz Məcburuq. Biz istəyirik ki, dostluğa dəvət eləyəy, İran İslam Cumhuriyyəti də dostluğa dəvət eləyir. Ona bağlı olan müqavimətlər də vəhdəti yaradırlar. Amma bəzi vaxt görsən, artıq uşağınla uşağın dilində bir danışmaq lazımdır. Qulağın dibinə, yedənə balaca şillə vurmaq lazımdır ki, həddi keçməyəsən day. Və bir dəfə, iki dəfə, on dəfə deildil, day, sən çox tələdüzlük edirsən. Bu mənanədədir bizim söhbətimiz, yoxsa həqiqətən qorxu deyil ki? Görsən, düşüncə səviyyəmiz qalmır ki, oturaq fikirləşək ki, qardaş, İranın qolu Hizbullah İsrailili hurda əlində oynadır. İndi gör İranın özündə neçə milyonluq təkçi raket, raket istehsalında demək olar dünyada nömrə birdir. Raketinin növləri filanı, Pəhbad, yəni həmin dronlar. Qardaş dron, dron hakimiyyəti məntiqədə İranın əlindədir. İran səndən qorxur. Beynəlxalq qanunlara əsasən də yenə də İranın əlindədir, həq. Naxçıvanı qara su deyirlər. Qars zonası var. Naxçı varsa İranla birləşməlidir əslində. Bu sizin dilinizdə Azərbaycan hakimiyyəti və ona aid olan bəzi kəsilər. Sizin dilinizdə deyir, "Ya vəylə bizim biz istəmirik ki, bu cür söhbətlər eləyək." Amma görüm oturaq görək, sizin sərt üzünüzdə düşünsək, biz də sizin sərt üzünüzdə sizinlə danışdıq. Onda görək İran bütün qeytarə tarixi e, belə deyə sərhədlərini nə Türkiyə qayda Mərkəzi Asiyaya ki, vahşi türklərdən o Hunlar vardı, onun barəsində söhbətimiz var idi. Onların barəsinə, Fəşliklərinə görə Çin səddi 2000 kilometr tikildi. Qayçılar Monqolustan zədə ərazilərinə, Rusiyanın və Cənub tərəfləri Altay zonalarına. Türkiyə Anadoluya, Anadolu Türkiyən deyil, o da İranın e, sahəsidir. Xəhəmenişiyam dövrünə gedin, baxın, Sasaniyan dövrünə gedin, baxın. Ondan əvvəlki Arialların bura gəlib gəlməyinə, baxın, nəsrünləşməsinə, Hind-Avropa dillər qrupuna məxsus olanlar. Onda görəy, onda əgər sizin dediyiniz uşaq oyunu Bu qonşular arasında qanlı sərhədlər o brendə şifrindir deyir. Sərhəd çəkmək istəyirsənsə və köhnə sərhədlərə qayıtmaq istəsənsə onda İran sizin səviyyənizə düşüb, sizin kimisizlən. Sizin diliv özünüzlə də dava eləməli olsun. Onda görək Türkiyə Anadolu'nu tərk etməlidir. Mərkəzəsi gedin. Hardan gəlmiş sual? Azərbaycan ki qayıtmalı yerinə ki Azərbaycan deyildi, İran idi. Bakı xanlığı, quberniyalar. Yenə də oraya heç once baxanda 1918-ci ilə qədər Azərbaycan var idi, Azərbaycan deyildi ki. Bakı guberniyası, Gəncə guberniyası, Şəki guberniyası, Şirvan guberniyası, Şamaxı guberniyası. Quba xanlığı, Dəmir Qapı dərbəndi İran o vaxtı gedin baxın, İran çəkib o vəhşi türklərin hücumundan müdafiə eləmək üçün. Yenə yəni, əgər bu dildə danışmalı olsa. Onda görə biz də belə danışaq da, İran İslam Cumhuriyyəti olaraq İran gələ belə danışsın, amma yenə də deyirəm, amma bu sizin dilinizdə, Azərbaycan hökuməti və sizə inan inananlar. Sizin dilinizdə sizinlə danışmalı olusuz, era belə danışaq. İndi çi danışılmır? Niyə axı özünüzü qaşındırırsınız ki siz? Ax lazım deyil. Siz zəhd eliri vəhdətəsiz, partitalıсыз, qanun sərhədləri birində şifr İsrailin casusluğunun layihəsinə uyğun olaraq. Niyə? Niyə insanlığı bir-birinə düşmən ediriz? Ha baxın, İsrailin ayağını yavaş-yavaş aşdılar Azərbaycanın yavaş yavaş tədrici bir dənə qalıb indi gizlətdiyi şey bir dənə qalıb yavaş gizlədirdilər açdılar gizlədəbilər açdılar bir dənə qalıb İsrailin Azərbaycandakı briqadaları yaxın zamanlarda onu da müxtəlif bəhanə ilə açsalar təəccüb eləməyin sizləri Allah'a təhsilə